Rusiyanın Novestnik Kavkaza xəbər agentliyinin infopovod bölməsi bölgədəki ən aktual mövzular barədə qısa analiz yayımlayıb. Ən çox diqqət çəkənlərdən biri son vaxtlar gərginləşən oktyabrın əvvəlindən isə pik həddə çatan Azərbaycanla İran arasındakı əlaqələr yer alıb. Rubrikada Azərbaycanın ərazilərini işğaldan azad etdikdən bir il sonra rəsmi Tehranın qonşusuna qarşı təhdidlərə başladığı bildirilir. İran Azərbaycana gah öz ərazisində İsrail bazalarını yerləşdirməkdə, hansı ki bu yoxdur, gah da özünün imzalamadığı Xəzər konvensiyasını pozmaqda ittiham edir. İran tərəfinin açıqlamaları bəzən absurd həddə çatır. Belə ki, Tehran Zəngəzur bölgəsini Azərbaycan və Türkiyəyə təslim edəcəyi təqdirdə qoşunlarını Ermənistana yerləşdirəcəyi ilə hədələyir. İranın belə narahat olmasının səbəbi isə Azərbaycanın İrandan Qarabağa və Ermənistana gedən qaçaqmalçılığa göz yummaq istəməməsidir. Ekspertlərin fikrincə, digər səbəb İranın Azərbaycanın hərbi və geosiyasi gücünü gücləndiyi reallığı qəbul etməyə istəməməsidir. Rubrikanın təhlilində Tehranın belə gileyli davranışının nəyə əsaslandığı da vurğulanır. Azərbaycan Ermənistanla iqtisadi əlaqələr qurmaq əzmindədir. Bu, İranın Cənubi Ermənistan əraziləri ilə yük və nəqliyyat əlaqələrindəki monopoliyasını təhlükə altına alır deyə agentlik bildirib.